zaten durup gelmişim. Elim ayağım əsir. Yolçu günündə yaşayırım, dinənçi gündə dərman pulu tapmıram. Bu səviyyəti vaxt 6 aydan bir mən malicə edirdim. Dinlansın 4 ildə eləmirəm, bayqlar pullarımızı yedi. İndi mən evimi satdım, uşağımın cibinə nəşə qoydular, satdılar evlərimizi, eşiklərimizi. Deyirlər ki, 15 ildə köçmüşəm bir nəqədir rayonuna, 2500 ilə səni qeydiyyat alım, 15 ildə. Mən haradan veririm, yoldaşım tezə ölüm, 2 aydı açımdan öldü. Açından ölmüş, yoxdur pulumuz, yoxdur, uşaqlarımız, cavan uşaqlarımız, dişləri yox, ağzım, daha vaxtınca kvarsan qalacaq. Dözə bilmirik, məni milyon üçün dilənçisiyik, nevi altımız qızıl, üstümüz qızıl, yaşaya bilmirik. Bəsdirində bu Əliyevlər yedi bizi, dağıttı bizi, yəni gözləri doymur. Kimə deyilsən ki, gəl keçin bəyə haqqa. Tələb eləkinə deyirlər ki, ondan yaxşısı gələcək, o yaxşıdır, yiyib doyub, hələ doymur. Yəni, mən gezmək istəmirəm, ərəblər gəl burda kevçiyim, mən neftimdən verməndi gedim dincəlim də, maliyyəcə eləyim də özümü. Öz ver bir ana. Uşaq bunu vermir, heç şey vermir. Qaydına qalın. Mən xəstə gəlmişəm. Belə almaların qaydına qalın ağzını. Kim nə bilir, şora yer kəpək yeri evində. Heç kim o başarmır, evində oturub, hamı güdürtüb, filan kəs yaşı. Sağ olsun, gələn, azər feridum. Valla qalırdı dəyindimizin kimi də, qalmış, sağ olsun, azər feridum. Qurban həlim, sağ olsun, onları görmüz gəldik, sözümüzü demirmişdik. Yoldaşım sevinirdi ki, mən deyim, yaxşı olacaq, yaxşı olacaq, azər feridum bizi xilas edəcək. Amma ki, olmadı yaxşı, öldü yazıq, görmədi. Dözə bilmirik, biz açırıq, aç.